Bugün de stüdyomuzda el insanlardan biri əyləşibdi. Onun o qədər adı var ki, mən bilmirəm necə deyəcəm, amma qısaca deməyə çalışacağım. Dünya Azərbaycanlıları Kongresinin həmsədri, cərrah, Tibb Universitetinin Göz Xəstəlikləri Kafedrasının müdürü, dünya cəməşhur oftalmoloq, göz həkimi, yazıcı, şair, publisist Paşa Qəlbinur. Paşa mənim, xoş gəlmişsiniz stüdyomuza. Mən də salamlayıram sizləri, xoş gördük. Paşa mənim, yaradıcı insan, bax bizim bugünkü mövzumuz yaradıcı insanların fəaliyyətindən bağlıdır. İndi sizin ayrı-ayrı sahələrlə bağlı sizə suallar verəcəyik, amma ilk öncə deyək ki, yaradıcı insan, yəni bir yaradıcı insan olaraq bu qədər siz həm poeziya ilə, həm öz ixtisasınızda uğurlara imza atmışsınız. Bunun bir sirri var mı? Birinci, bir şeyə çatmaq üçün, nəyəsə nail olmaq üçün, yəni onu istəmək lazımdır və özü çox istəmək lazımdır. Çox sevmək lazımdır. Mən peşəmi də və fəaliyyətdə olduğum bu sadaladığınız sahələri çox sevən bir insanam. Mən oftalmologiyanın demişəm vaxtilə də bir məcnunu kimi onun hər bir səfasına, cəfasına, çox çətinliklərinə dözüb, onu sevib və bugünkü günə qədər onu ürəyimdə, içimdə yaşatmışam, taleyimdə yaşatmışam. O mənim taleyim olub, oftalmologiya, işıq cərrahiyyəsi və onun saysız, uçsuz, bucaqsız, gözə görünən və görünməyən qəribəlikləri. Mən müəllimliyi sevirəm, universitetdə siz qeyd etdiyiniz kimi kafedra müdürüyəm, müəlliməm və bu sahəni, oftalmologiyanı gənclərimizə, müasir gənclərimizə öyrədirəm. Onlarda bu sahəyə həvəs yaradıram. Və mənim çoxlu sayda tələbələrim var. Bu tələbələrlə də qürur duyuram. Onlar dünyanın müxtəlif ölkələrinə səpələniblər və öz fəaliyyətləri ilə həm də Azərbaycanımızı təmsil edirlər. Layiqincə təmsil edirlər. Mən bir qələm əhliyəm. Şairəm, yazıcıyam və bu da mənim taleyimdir. Bax, bu poeziyanı, ədəbiyyatı mən seçməmişəm. O mənim taleyimdir. Nə tərsə olub ki, mənim taleyimə yəqin yazılıbmış, mən bu sahədə varam. Ancaq onun da ədəbi yaradıcılığın öz qanunları var ki, insan özünü necə aparmalıdır. O çox professional, belə deyək də, müxtəlif sənət sahiblərinin, din insanlarının və başqa sahələrin bir özünü aparmaq bir qaydaları olduğu kimin, bu poeziyanda özünü aparmaq qaydaları var. Orada insan məcburdur ki, daimi onun gözəl, nurani və möcüzəli dünyasında olmağı bacarsın, ləkələnməsin. Mənən təmiz olsun, çoxlu mütaliəsi olsun ki, poeziyada həmişə ədəbiyyatda qala bilsin. O, Allahın verdiyi həmin o yola dəvətdən başqa. Qaldı o İctimai Fəaliyyət, Dünya Azərbaycanlıları Kongresi. Bu mənim belə bir vətəndaşlıq borcum kimidir, bir ziyalılıq borcum kimi hiss eləyirəm oradakı fəaliyyətimi və o fəaliyyətlərdə də varam. Son 3 ildir mən Dünya Azərbaycanlıları Kongresinin həmsədriyəm və bu sahədə də bizim dostlarımızla, dünyanın hər yanında olan dostlarımızla fəaliyyətlərimiz var və onu biz davam edirik. Paşa mənim, istəyirəm tibb sahəsindən biraz suallar verim sizə. Burada sizin kitablarınız da var, göz xəstəliklərlə bağlı da. Səhv eləmirəmsə, o mənim və əməkdaşlarımın. Bu barədə biraz məlumat verərdiniz özünüzdən də. Bu deməli, Azərbaycanımızın son 100 ildə Rusiya Farmakopiya Komitəsinin təsdiq elədiyi və Dünya Sərgilər Salonunun Belçikada, Brüsseldə böyük qızıl medalına layiq görülən bir rəsmi dərman preparatı var ki, dünyanın müxtəlif ölkələrində o qeydiyyatdan keçib istifadə olunur. Onun 3 müəllifi var. Biri Sevinç Əkbərov adı, mənim doğma bacımdır. Mənim kiçik bacımdır, həm də tələbəmdir. Profesor Stroyev adı, bir də mənəm ki, bu bizim tövbəmizdir Azərbaycan təbabətinə. Yəni, dünyada Azərbaycan təbabətində
o derman, hansı derman Azərbaycan adıyla bağlı deyiləndə bu antiviral derman, antivirus əleyhinə. Dünya müxtəlif qorxulu virus xəstəlikləri, xüsusən bu keçən əsrdə, bu əsrdəki dalbadal özünü viruza verir. Bu virus xəstəliklərinin hamısında bu dərmandan istifadə oluna bilir, olunur və effektli bir. Xüsusən bu müxtəlif belə növbən elmi xırdalıqlara varmaq istəmirəm. Viruslara qarşı çox şaxəli təsir mexanizminə malik olan, çox az sayda olan müasir dərmanlardan biridir ki, dünya onun bu aparıcı mütəxəssislərinin diqqətini cəlb edib, mükafatına layiq görüblər və belə ki, dünyanın çox ölkələrində istifadə olunur. Bu, Azərbaycan təbabətinin bir imzası kimindir dünyada. Azərbaycan oftalmologiyası dünyada tanınır. Məsələn, glaukoma, qara su xəstəliyində olan uğurları ilə bizim yeni əməliyyatlarımız var ki, uzun illərdir dünyanın müxtəlif ölkələrində. Məsələn, Musayev üsulu var ki, o bizim hər halda Azərbaycana bağlıdır. Mənəm kimdir, onun dəxli yoxdur, mənim üsulumdur. Ancaq hər halda Azərbaycanın adı səslənərsə, bu da çox xoş olur, qürurdur, duyulur. Belə dedim, bizim çoxlu tələbələrimiz var ki, onlar dünyanın müxtəlif ölkələrində çalışırlar, fəaliyyət göstərirlər. Bu da çox sevindiricidir. İndi gördüyünüz bu dərslik göz xəstəlikləri dərsliyi yeni çapdan çıxıbdı. O tibb universitetinin oftalmologiyadan tədrisi zamanı tələbələri üçün həm atlas həm dərslikdir böyük həcmdə. Gördüyünüz ki, müasir bir dərslikdir. O da deməli bizim müəllimlik fəaliyyətimizə aid olan işlərə aiddir. Mən bu yaxınlarda bir neçə gündür dünya oftalmoloqlarının 2 ildən bir keçirilən kongresindən dönmüşəm. Bu dəfəki kongres Abu Dhabi-də idi. Abu Dhabi şəhərində biz orada öz dünya oftalmoloqlar öz elmi nailiyyətlərini bölüşürlər belə böyük elmi toplantılarda. Azərbaycan da bir 9-10 nəfərlə təmsil olunurdu. Onların içində mənim çoxlu tələbələrim. Belə, yəni, mən oftalmoloq kimi biz fəaliyyətimizdə davam edirik və Azərbaycan oftalmologiyasını haradasa çalışırıq ki, tanıdaq dünyada. Paşam, Respublikanın bu oftalmologiya sayəsində ən tanınan cərrahlarındansınız. Sizə belə bir sual vermək istəyirəm. Ümumiyyətlə, şəxsən sualı iki hissəli verək. Azərbaycan oftalmologiyasının vəziyyətindən razısınızmı? Ümumiyyətlə, həqiqətən biz dünyada oftalmologiya sayəsində öz sözümüzü demişikmi və sizin özünüz indi bu dərman preparatını göstərdiniz, adını çəkdiyiniz üsul var idi və siz Paşa Qəlbinur olaraq oftalmoloji sayədə etdiyiniz yeniliklər nələr olubdur? Bu barədə izləyicilərimiz suallar göndərdi. Mən Azərbaycan, sizin sualın ikinci hissəsindən başlayayım. Mən əslində o suala bundan əvvəl qismən cavab verdim. Yəni, Azərbaycan əslində elmin hər hansı bir sahəsini istəyər böyük bir ölkə olsun, istəyər kiçik bir ölkə olsun, o elmin müxtəlif sahələrində boy göstərə bilər və dünyaya öz, məsələn, yeniliyi ilə çıxa bilər. Yəni, bir elmin bütün sahələrindən bir ölkə, deməli, tanına bilməz. Azərbaycan oftalmologiyası dünyada virus, çox ağır virus xəstəliklərinə qarşı olan bu gördüyünüz aktipol preparatı ilə tanıyırlar. İnterferon induktorudur. Mən elmi terminlərdən çalışacağım, qaçam. Ki, bu yəni müxtəlif virus xəstəliklərində həmçinin gözün ağır müalicəyə çətin tabi olan virus xəstəliklərində bizim təklif elədiyimiz, yəni Azərbaycan oftalmoloqlarının təklif elədiyi Azərbaycan adı ilə bağlı olan bu dərman preparatı ki var və mən yenə qeyd edilmişim, son 100 ildə ilk dərman preparatıdır ki, o dünyada Azərbaycan adı ilə tanınır. Yəni, rəsmən müxtəlif dünya farmakopiya komitələrinin dəstəyindən keçirdi. Və indi Moskva şəhərində istehsal olunur. Bax belə. İkincisi, glaukomaza, qara su xəstəliyində olan müxtəlif bir neçə üsul var. Onların ən tanınmışı Musayev üsuludur ki, o da bizim Azərbaycanda təklif olunubdur və bizim ölkəmizin adı ilə bağlıdır və bir neçə başqa bizim müəllimlərimizin
müəyyən kəşfləri olur ki, bugün də həmin o kəşflərə istinad olunur bütün dünyada. Bax belə, bugünkü Azərbaycan oftalmologiyasının mən səviyyəsi ilə razıyam. Çünki biz, belə deyək ki, o Avropa və dünya elminin bu sahəsi ilə müqayisəyə gələ bilir. Hansı sahələrdəsə bərabərdir. Qoy az bir sahələr olsun ki, orada hətta müəyyən bizim onlara göstərəcək müəyyən bizə məxsus olan yeniliklərimiz var. Onlardan bəzilərini mən qeyd elədim. Yəni, mən razıyam Azərbaycan oftalmologiyasının gəncliyindən və orta nəslindən və ümumiyyətcə onun kül halında dünyadakı bu sahədəki elmi çəbalarından. Paşam əmr, siz həm də Tibb Universitetinin göz xəstəliklər kafedrasının müdürüsünüz, həm də bir pedagog və müəllim olaraq artıq neçə ildir fəaliyyət göstərirsiniz. Ümumiyyətlə, bu barədəki sual vermək istəyirəm. İlk sualım ondan ibarətdir ki, Tibb Universitetində tələbə-müəllim münasibətləri ən çox müzakirə olunan, ümumiyyətlə, hər universitetdə belədir. Sizin kafedranın tələbələrlə münasibəti necədir? Və ümumiyyətlə, bax, bu konkret sizin məşğul olduğunuz sahəyə iddialı olan tələbələrə baxdıqda oftalmologiyanın gələcəyindən ümidlisizmi? Bu, deməli, bizim yaşadığımız indiki dövr elm və texnikanın bizim məişətimizə, həyatımıza və təbiidir ki, bizim təhsilimizə çox böyük, sözün yaxşı mənasında müdaxilə elədiyi bir dövrdür. Məsələn, bizim kafedranın ayrıca saytı var. Dərsləri bəzən o saytdan olan tapşırıqlar oradan veririk. Orada izahlar veririk. Bu virtual aləmin bu böyük fəaliyyəti ki, var elm və texnikanın 21-ci əsrdəki bu inkişafı ilə bağlı bizim işlərimizi xeyli asanlaşdırıb, müəllim-tələbə münasibətlərini çox rahat bir müstəviyə gətirib. İndi, məsələn, indi iki zamanda müəyyən sistemlər var ki, məsələn, tədris olunur. Olduqca klassik və müasir üsullarla, vasitələrlə imtihan götürəndə ki, onlar özləri yazırlar, özləri də girdilər müasir vasitələrlə. Elə oradan bir düyməni basırlar, oradan qiymətini görürlər ki, nədir? Heç orada insan faktoru rol oynamır. Yəni, müəllim. Müəllim yalnız öyrədir. Onun qiyməti, tələbə özü-özünə qiymət verə bilir və gedir oradan yoxulur ki, onun hansı səviyyəsi. Yəni, bu işlər çox böyük bir işlərdir və elm və texnikanın bu cürə müdaxiləsi ilə əməliyyatların effektliyi qat-qat artıbdır. Əvvəl insanlar adi öz gözləri ilə baxardılar, lupa ilə görərdilər. İndi müasir mikroskoplar onun o dərəcədə ən kiçik sahələri elə bir böyük səviyyə çatdırır, böyüdür ki, ən incə olan dəyişikliklərdə biz müdaxilələr elə bilir. İndi alimlər gen mühəndisliyi eləyir, genə təsir eləyə bilir, orada bir müəyyən bir korreksiya verə bilir. Yəni, bax, belə deyək ki, bu elmin inkişafı, bütün elmlərin inkişafına və eyni zamanda müəllim-tələbə münasibətlərinin böyük mənada təkanına səbəb olur. Ümumiyyətlə, Paşa müəllim, Tibb Universitetindəki müəllimlərə də daha çox şamil eləmək olar. Çünki siz ölkədə həkim yetişdirən yeganə ali təhsil ocağıdır Tibb Universiteti. Rəsmi dövlət universitetiyik. Özəl universitetlər var. Hətta əvvəllər özəl universitetlərdə tibb fakültəsi fəaliyyət göstərdi, amma sonradan onlar da aradan qaldırdı. Paşa müəllim, ümumiyyətlə, bax, bu daha ciddi sahədir. Müəllim tələbələrlə necə davranmalıdır pedagoglar? Bugün hər kəs tələbənin haqsız olduğunu deyir, amma siz də belə düşünürsünüz. Yəni, əgər tələbə məsuliyyətlə yanaşmırsa, öz dərslərinə və ümumiyyətlə ixtisasına, bu tək tələbənin mücnahıdır. Bilirsiniz, yəni, nə qədər bu bayaqdan biz dediyimiz kimi bu elmi texniki tərəqqi olsa, nə qədər yüksək səviyyəli müəllimlər olsa, müasir vasitələr olsa da, bu, demək, virtual bu vasitələrin belə fantastik imkanlarından istifadə imkanları olsa da, kitablar olsa da, əgər bir adam özü mütalə eləməsə, özü çalışmasa, onu qarşına qoyub ona tədris eləməklə heç bir şeyə nail olmaz. Dünyada, məsələn, çox sayda insanlar olub ki, heç onlar universitet bitirməyiblər. Məsələn, Maksim Qorki heç bir orta məktəbdə bitirməmişdi. O mütaliəsi ilə dünyana tanınmış yazıçılarından biridir. Yəni, o səndən hərəkət, məndən bərək. Əgər tələbənin özünün canında olmasa ki, o oxusun, öyrənsin. Ancaq mən o barədə bədgüman deyiləm. İndi müasir gənclər çox böyük faizdə, hamısını demirəm, böyük faizdə olduqca məlumatlıdırlar, olduqca savadlıdırlar, bir neçə dil bilirlər.
yani can atırlar, öğrenirler. İndi dünyanın her hansı bir yerinde olan her hansı bir yeniliği hemen anda elde etmek mümkün değil. Her hansı bir genç insan için de. Bu da çok bir fereh doğuran bir iştir. Paşam, ictimai fəaliyyətinizlə bağlı sizə sual vermək istəyirəm. Dünya Azərbaycanlıları Konqresi. Burada da suallar gəlibdir. Biz bugün yaradıcı insanların hər tərəfli suallar vermək istəyirik. Amma gələn sualların demək olar ki, böyük əksəriyyəti poeziya və ixtisasa bağlı daha çox Dünya Azərbaycanlıları Konqresi, yəni sizin ictimai fəaliyyətinizlə bağlıdır. Ümumiyyətlə, Paşam müəllim, DAK'da nələr baş verir? Yəni, bir dəfə də siz qonaq oldunuz, bu məsələlər artıq çox müzakirə olunub ki, bir tərəfdə Sabir Rüstəm Xanlının DAK'ı, digər tərəfdə yəni bu məsələlər müzakirə olundu. Amma indi hazırki vəziyyətdə həm sizin həm sədri olduğunuz DAK, həm də Sabir Rüstəm Xanlının rəhbəri olduğu DAK, yəni hər ikisində sanki bir durğunluq və passivlik müşahidə olunur. Bəlkə də bu DAK'ların bir-birinlə deyək ki, bu mətbuat üzərindən ya başqa şəkildə ədavətimi deyək, ya necə deyək, DAK'lar sanki artıq passivləşir və bəlkə fəaliyyətini göstərə bilmir. Bu nədən irəli gəlir? Bilirsiniz, əslində DAK'da olan insanların fəaliyyəti passivləşməyibdir. Həminki enerji ilə, həminki həvəslə, həminki qeyrətlə bu işlər davam olunur və fəaliyyət davam olunur. Ancaq bir məsələ var ki, yəqin ki, bu medianın DAK'ın ətrafında olan bir böyük bir ajiotajı bir azca səngiyibdir və bu səngimədə də belə görükür ki, güya ki, DAK'lar fəaliyyət. Belə deyək, bu iki DAK civarıdır. Bizim DAK'ımız tam heyəti ilə öz fəaliyyətini davam elətdirir. O biri DAK iki yerə bölünübdür və orada mənim mətbuatdan oxuduğum biraz da elə xəbərim var ki, orada müəyyən belə nəsə anlaşılmazlıqlar var o iki bölüm arasında. İndi biz də bu vəziyyətdən çıxmaq üçün yəni mən və çox sayda dostlarım belə qərara gəldik ki, bunu məqsədə uyğun saydıq ki, bir birləşmə qurultayı olsun. Bu da bir təxminən bir ay yarımdan, iki aydan sonra nəzərə tutulub da olacaqdır Avropa ölkələrindən birində ki, biz bir olaq, bir fəaliyyət göstərək, bu sahədə də bir neçə toplantımız olubdur və qərar qəbul eləmiş. Sağ olsun, bunlar tam, mən bir ümumi istiqamət kimi dedim, tam o qurultay olanda və ondan sonra da mən yenə də kimlərin ki maraq dairəsindədir, onlara yenə məlumatlandıraram, belə deyək ki, kimdən nə soruşsam, onu cavablandıraram. Məsələ belə ki, mənim həmsədr olduğum da tam heyəti ilə öz fəaliyyətini davam elətdirir. Paşa, mən belə bir sual gəlibdi izləyicimizdən isə, ilk öncə sizi salamlayır və belə bir sual verir ki, Paşa müəllim, siz artıq zamanı deyilmi ki, Sabir Rüstəm Xanlı və digər şəxslərlə də oturub məsələləri müzakirə eləyəsiniz, artıq ayrı-ayrı deyil, birgə şəkildə DAK'ı yenidən əvvəlki vəziyyətinə, güclü vəziyyətinə qaytarasınız. Mən həmin bizi izləyən soydaşımıza və bütün qalan izləyicilərə öz təşəkkürümü bildirəm ki, diqqət edirlər bu vaxtı, qiymətli vaxtlarını sərf edirlər. Və mən əslində bu suallara cavab verdim. Bəli, bayaq dediniz ki, çünki biz artıq müəyyən görüşlərimiz olub, söhbətlərimiz olubdur və nəinki bu iki DAK'da olan insanlar, ondan vaxtı ilə bu DAK'da olan adamlar, heç indiyənə kim bu fəaliyyətdə bulunmayan adamlar, insanlar, soydaşlarımız, lap qeyri-millətdən olan insanlar, onlar hamısını dəvət edirik, buyursunlar, bizlə bircə fəaliyyət göstərsinlər. Əslində, bu bütün dünyanın, demokratik dünyanın, o demokratiya arzuları ilə yaşayan dünyanın qanunlarına uyğun fəaliyyətdir bu. Bir vətən sevərlikdir, insan sevərlikdir. Yəni, burada tutaq ki, bu erməni millətçilərin bizim başımıza gətdiyi oyunların dünya bəyanıdır. Həmin bu şeylərin korreksiyasıdır, bir də təkrar olunmamasıdır. İtirilən torpaqlarımızın geri qayıtmağıdır, bölünən Azərbaycanımızdır. Bunlar hamısı elə bizim hamımızın ümumi problemlərimiz, belə deyək ki, ümumi dərdlərimiz. Bəs, Paşa müəllim, ümumiyyətlə, qarşı tərəfdən də nəsə bir addım varmı? Yəni, digər DAK'dan da birləşməklə bağlı ümid edirsinizmə ki, bu qurultay? Əlbəttə, bəli, bəs mən qeyd edim ki, o birisi DAK'ın aparıcı qüvvələri ilə, insanları ilə
bizim təkrar-təkrar görüşlərimiz olubdu və indi qərar verilibdi. Ancaq o qurultayda kimlər iştirak eləyəcəkdi, eləməyəcək, onu siz biləsiniz və o qurultayda iştirak edəmən, hətta bu taqda indiyənə kimi olmayan insanları da dəvət edirəm, buyursunlar, gəlsinlər, fəaliyyət göstərsinlər. Sizin həmsədri olduğunuz vaxtın digər həmsədri Əhməd Obalı Amerikadan, bəli, Güney Azərbaycan televiziyasında həm də rəhbərdir. Paşam, çox maraqlıdır əslində sizin DAK-ın rəhbərliyi. Bir tərəfdə siz, yəni artıq öz işlərinizlə, öz sözünüzü demişsiniz Azərbaycanda və Əhməd bəy özü də Güney Azərbaycanlılar üçün çox böyük işlər görür. İstəyirəm bu məsələyə də toxunaq. Düzdür, biraz sizə bu mövzu ilə bağlı suallar gəlib ümumiyyətlə. İndiki məqamda DAK-ın Güney Azərbaycan məsələsində daha çox qabardan təşkilat olduğu qeyd olunur. Həqiqətən, belə deyək, Paşa müəllim, Azərbaycanda ümumiyyətlə Güney Azərbaycan məsələsi nəyə görə qabardılmır? Bu məsələyə niyə mətbuat ya da QHT-lər, ictimai işlərlə məşğul olan insanlar tərəfindən diqqət ayrılmır? Bilirsiniz, mən belə deməzdim. Çünki bu məsələyə Azərbaycanda, yəni bu Quzey Azərbaycanda qədərincə insanlar, təşkilatlar var ki, onlara heç kim mane olmur və onlar da öz bütün potensial imkanları səviyyəsində bu işlərlə məşğul olurlar, bu işlərlə acısı ilə acıyırlar və haradasa görünən və görünməyən fəaliyyətlərdə bulunurlar. Ancaq, məsələn, onların böyük bir hissəsi bu Dünya Azərbaycanlıları Konqresi və başqa. Yəni, burada əsas məsələ istək məsələsidir. Ola bilər ki, məsələn, bir qonşuda bir ev yanar, ən yaxın ora qonşu sakitcə layiqəyə çıxıb gedə bilər. Çox uzaq məsələdə olan adam gəlib o yanan ocağa, nə bilim, su atar, bir o qaranquş dindiyində olan məşhur klasik məsələ ki. Yəni, o artıq istək məsələsidir, o ürəkdən gəlmə bir arzudur. Arzu məsələsidir. Paşam, ümumiyyətlə, BRT-də belə məsələlər dururmu ki, Dünya Azərbaycanlıları Konqresinin gələcəkdə hansısa işlər görə bilər, müzakirələr aparmışsınız, yəni önümüzdəki fəaliyyətiniz dönəmində nələrlə məşğul ola bilərsiniz və ən çox da Güney Azərbaycanlıların pozulmuş hüquqları? Deməli, Dünya Azərbaycanlıları Konqresinin bir böyük zamana hesablanmış planları var, o çox böyük zamanlara. Bir, məsələn, 2 il bundan sonraya orta, belə deyək də, bir zaman kəsimində olan fəaliyyət planı var, bir də yaxın vaxtları. Və bu planlar, bəzən bu planlı fəaliyyətdən kənara çıxmalar da olur. Bu təbii cəmiyyətin, insanların, xalqımızın taleyində olan müəyyən hesablanmamış dönərgələr olur ki, onlarla bağlı bu planlara korreksiyalar vermək olur. Yəni, bu insan və cəmiyyətin, millətin taleyi o bəzən hesablanmalara uyğun gəlmir. Ancaq bizim müəyyən bir böyük uzağa və yaxına zamana hesablanmış fəaliyyət planımız var. Biz bu neçə illərdə bununla da fəaliyyət göstəririk. Paşa müəllim, Güney adlı izləyicimiz sizə belə bir sual göndərib, sizi salamlayır və belə bir sual göndərib ki, DAK-dakı əsas fikir ayrılığı, iki DAK arasındakı əsas fikir ayrılığı nədən ibarətdir? Mən təşəkkür edirəm bu dinləyicimizə, izləyicimizə. Əslində, bu iki DAK-ın, belə deyək də, və ümumiyyətcə, başqa çox təşkilatlar var ki, onların proqram və nizamnamələri üst-üstə düşür. Böyük hesabla bizim xalqımızın taleyinin, 2-yə bölünmüş xalqımızın taleyindən, Qarabağ problemi ilə üzləşmiş xalqımızın taleyindən söhbət gedir və bir də bu iki böyük probleminin içində olan xırdalıqlardan söhbət gedir. Yəni, burada əslində fikir ayrılığı proqram və nizamnamə anlamında yoxdur və ola da bilməz. Mən bir dəfə demişəm, bizim xalqımız yeganə xalqdır ki, onun bir sorğu keçirilsə ki, onun deməli, əsas arzusu nədir, tək də soruşulsa və ikinci dərəcəli, üçün dərəcəli arzusu, əsas arzu 100%-ə yaxın bir həddə eyni olar. Bu dediyim məsələlərdir, 2-yə bölünmüş Azərbaycan, bölünmüş Azərbaycan və Qarabağ problemi və bizim bu iki dərdimiz, taleyimiz. Əslində, başqa fəaliyyət göstərir. İndi kim daha yaxşı fəaliyyət göstərir, kim daha az fəaliyyət göstərir? Bu, başqa bir sualın mövzusudur. Əslində,
fikir ayrılığı yoxdur. Aydındır. Paşa müəllim, bizdə Qoşqar Abbas adlı izləyicimiz sizə belə bir sual göndərib ki, biz Paşa müəllimin daha çox yazıları ilə tanıyırıq, amma Paşa müəllim özünü necə xarakterizə edərdi? Yazar kimi, yoxsa ictimai siyasi xadim kimi? Daha çox yani. Mən daha çox həkiməm, cərrahım, işıq cərrahıyam, oftalmoloqam. Və dünya, bax, dünyanın möhtəbər elmi toplantılarında da heç birində mən dilimə gətirmirəm ki, əcnəbilərin yanında ki, mən yazaram və yaxud da ki, mən ictimai fəaliyyətdə bu sahədə varam, fəaliyyətdəyim. Yazmaq o mənim taleyimdir. Onu mən seçməmişəm. Şair taleyi özü məni seçib. Nəsirdə yazıram. Və bunların ikisinin birləşməsində və ictimai fəaliyyət o mənim ürəyimdən gələn bir fəaliyyətdir ki, mən bir ziyalı kimi müəyyən məsələlərə biganə qala bilmirəm və bu Dünya Azərbaycanlıları Konqresində fəaliyyət göstərirəm. Bir sizin bizim soydaşlarımızdan biri kimi, çoxlardan biri kimi. Ancaq belə olub ki, bu bədii yaradıcılıq və elmi fəaliyyətim mən elə olub ki, onlar istər-istəməz gəlib birləşib, indiki keçən 20-ci əsr və 21-ci əsr müxtəlif sahələrin qovuşduğu nöqtələrdə olan çox böyük kəşflərlə bağlıdır. Elə olub ki, mənim taleyimdə də, məsələn, burada siz burada görürsünüz, təbabət poeziyanın fəlsəfə əyarı kimi. Təbabət, fəlsəfə, poeziya üçünün birləşdiyi nöqtədə olan tədqiqatlarımdır mənim. Mən bu monografik onu çap elətdirmişəm. Kitabınızda mənim. Bəli. Bir dissertasiya yazmışam, müdafə eləmək fikrim yoxdur ona. Ancaq belə o formada da işləmişəm bunu. Yəni, belə deyək ki, mənim üçün ən vacib olan onların hamısıdır. Ancaq mənim peşəm, uşaq vaxtından vurğunu olduğum sahə oftalmologiyadır. Mən oftalmoloqam, yəni göz həkimiyəm. O bir sahələr yaradıcılıq taleyimdir. İctimai fəaliyyətdəki o mənim içimdən gələn bir hissdir. O məhəbbətdir, eşqdir, bax belə. Aydındır. Paşa müəllim, izləyicilərimizin sualları davam edir. Niyazi adlı izləyicimiz sizi salamlayır. Və Niyazi bəy ilk öncə deyir ki, sağ olsun sizin kimi ziyalılar. Və belə bir sual göndərib ki, Paşa müəllim, bu millətin gözünü açmaq, vicdanlarının səsini dinləməsi üçün onlara hansı məsləhətləri vermək olar? Mən Niyazi bəyə təşəkkür edirəm. Mən onu da demək istəyirəm ki, Niyazi bəy kimi insanlar ki var, məni məsələn dinləməsələr, məndən nəsə öyrənmək istəməsələr, heç mənim fəaliyyətimin də əhəmiyyəti yoxdur, xeyri yoxdur. Çünki o qədər dinləməyən insanlar var ki, gənclər var ki. Mən Niyazi bəyə bilmirəm neçə yaşındadır, ancaq ona uğurlar arzulayıram və təşəkkür edirəm ki, bu sual da verir. İnsanların nələrisə anlamaları üçün birinci mütaliə lazımdır, çox güclü mütaliə. Bizim, gəlin etiraf edək ki, bizim xalqımızın mütaliəsi bir azca bəzi xalqlardan geri qalır. Məsələn, mən çox arzu eləyərdim ki, daha kütləvi olsun bu mütaliə. İkincisi, o mütaliə olanda artıq insanın müəyyən bir mənəviyyatı formalaşır, müəyyən bir məhəbbəti daha da itilənir, daha da alovlanır, böyüyür. O məhəbbət vətən məhəbbətidir, o məhəbbət insan məhəbbətidir, o məhəbbət Allahın yaratdığı möcüzələrə belə deyək ki, inanmaq, onu sevmək, anlamaq, dünyanın əslində fəlsəfəsidir, anlamaq bir qüdrəti əmələ gəlir. Mən demişəm onu, bir xamır, bir acı bir kütlədir, onu təndirə, odun içərisinə qoyanda o ətirlənir, gözəl olur, müqəddəsləşir, çörək olur artıq o. İnsan da o cürədir, insan mütaliədə olduqca o ətirli olur və gözəl olur. Paşa müəllim, Zavid adlı izləyicimiz sizə belə bir sual göndərir ki, ümumiyyətlə, ölkədə göz xəstəliklərinin artma səbəbi nədədir? Mən Cavid bəyi də salamlayıram. Göz xəstəlikləri bütün dünyada
bu qəribə səslənməsin, 1000 il əvvəl, 100 il əvvəl və bugün hər 1000 nəfərin içində olan göz xəstələrinin sayı dəyişməyibdir. O artmayıbdır. Artan müəyyən bir xəstəlikdir, onun əvəzinə başqa bir xəstəlik azalır. Məsələn, tutaq ki, 50 il əvvəl insanlar görmə işığından məhrum olurdular traxoma xəstəliyinə görə. İndi traxomadan kör olan insan yoxdur. Görməni itirən adam yoxdur. Ancaq başqa bir ağır xəstəliklərdən, glaukomadan, görməsinin atrofiyasından, diabetin fəsadlarından və s. Işıqlı dünyadan məhrum olurlar müəyyən qismi. Və göz həkimlərinin də missiyası bu dünyadakı bu xəstəliklərlə, bu qaranlıqla, əhrimənlə mübarizədir. Hürmüzün qoşununda döyüşməkdir. Biz Hürmüzün o qoşununun əskərləriyik və əhrimənə qaranlıq Allahının, o zülmət Allahının qoşunları ilə mübarizə aparırıq. Xəstəliklər artmır. Xəstəliyin müəyyən faizi, müəyyən nazoloji vahidi artır, o birisi azalır. Xəstənin sayı artmır. Müəyyən xəstəliyi artır, ancaq xəstənin sayı artmır. Çox qəribə bir detaldır, faktdır. Aydın. Paşamam, ədəbi fəaliyyətinizlə bağlı sizə məlumatlar veririz. Burada kitablarınız da var və artıq uzun illərdir siz ədəbiyyat sahəsində də tanınan imzaya çevrilmişsiniz. Və burada Paşam əlim bir kitabı var. Ağlıma gələn başıma gəldi. Çox yaxşı xatırlayıram. Keçən il mənim digər bir verişim var idi Kanal 13-də. Orada Paşa müəllim qonaq idi. Düz orada biz konkret olaraq bu qədər geniş müzakirə aparmırdı bir mövzu ətrafında və bu kitabı imzalayıb mənə vermişdiniz. Mən ümumiyyətlə, mənə həmişə nəsr əsərləri daha çox təsir göstərdi, amma yeganə oxuduğum təktük şeir kitablarındandır ki, mən bu şeirləri oxuduqca həqiqətən çox güclü təsir bağışlamışdı mənə. Mən ilk öncə Paşa müəllim istəyirəm poeziyadan və sizin ədəb fəaliyyətinizdən danışmadan əvvəl bir canlı-canlı verilişimizdə özünüz bir şeir oxuyardınız bizimsə. Məmnuniyyətlə şeir oxuyaram. Mən şair kimi tanınıram, düzdür. Ancaq son illər nəsr də yazıram. Bir romanım çıxıbdı və çox yaxşı da qarşılanıb, rus dilində Moskvada çap olunubdu, iki dəfə böyük tirajla çap olunub və yayılıbdı. Adı nə idi? Qarasu. Qarasu adı tərcümə olunmayıb, ancaq deməli, elə rusçada Qarasu kimi gedib. Bu, Azərbaycanın ilk miniatür romanıdır. İndi bilirsiniz, bu virtual sənətləri sıxılmış, kiçik həcmdə romanlar yazırlar. Çoxlu sayda dünyanın müxtəlif ölkələrindən rus dilli oxucularından məktublar aldım. Ondan sonra bu əsərin davamını yazdım. İkinci bir miniatür roman yazmışam, adı Gözdağı'dır. Ancaq hələ çapa oxucuların diqqətinə təqdim eləməmişəm və bu yaxınlarda bunu edəcəm, təqdim edəcəm. Ancaq mənim şiir yaradıcılığım davam edir, poeziya mənim taliyimdir. Məmnuniyyətlə bir şiir oxuyaram, bir kiçik şiir oxuyaram. Mən ağac üstündə son payızları, günəşlə, ateşlə dolmuşam gülüm. Sən mənim önümdə açan çiçəksən, niyə gecikmisən, niyə gülüm? Gözlərə bax Allah qövsi qüzəkdən, biraz bənövşədən, biraz da şeyhdən. Ürəyim döşənim ayaqlarına, buyur hara desən aparar səni. Bu adi dünyadan, adi həyatdan, qoparar, qoparar, qoparar səni. Ürəyim havalı, qolum qandallı, mən o qandalları qıra bilərəm. Elə möcüzəyəm, elə fələyəm, göyə bax, baxışın üstündə dura bilərəm. Elə möcüzəyəm, elə fələyəm, yenidən doğula bilərəm, ölə bilərəm. Göylərdən indicə inibsən yerə, çiyninə söykənən hörüklərinə izin ver gün olum, çilənim gülüm. İzin ver dünyanı alım çiyninə, çiynimə, sənə zəhmət olar, əziyyət olar. Sən çəni soyunub işıq geyindin, işıq geyinmişəm mən dəyinimə, izin ver dünyanı alım çiynimə. Bir şeir de okuyayım. Bir şeir de okuyayım. Desteniz. Bir kişi şeir de okuyayım. Hayalıma bircə misra şeir gelse, büküp sənə göndereceğim.
gözlərimə bircə çimdik yuxu getsə, səni görəcəm. Ürəyimə bircə udum işıq dolsa, sənə saxlayacam. Həmişəlik sənsiz qalsam, necə olacam, necə olacam? Şuan təşəkkür edirəm və mən xahiş edirəm, verilişimizi davam etdiyincə yenə bizə şeylərinizdən oxuyun. Və sualları səsləndirmək istəyirəm. Yenə elə hər tərəfli bütün fəaliyyətinizlə bağlı çoxlu suallar gəlir. Mən çalışıram bütün sualları səsləndirim, amma verilişim vaxtında nəzərə alıram. Məsələn, Aynur adlı izləyicimizin sualı məncə daha maraqlıdır. O belə bir sual göndərib ki, elmi əsərlərinizdən, yəni sırf sizin ixtisasınızla bağlı, elmi əsərlərinizdən dünyada istifadə olunur mu? Bəli, mənim deməli təki qlaukoma, qara su xəstəliyində dünyanın bütün inkişaf eləmiş ölkələrində körlüğün bir nömrəli səbəbidir bu xəstəlik. Elmi adı qlaukomadır, ancaq xalq arasında qara su deyirlər. Məsələn, bir var mirvarı suyu, onun proqnozunda görsəniz kimi xoş bir şeydir. Yəni, bunu bərpa eləmək asan da olur. Bir də var qara su, o qaranlıq mənasındadır. Orada təklif olunan orqan və toxuma transplantasiyasında yeni bir elmi istiqamət olan mənim təklif etdiyim üsul var ki, Musayev üsulu. Elmdə mən Paşam Musayev qəlbi nur belə gedir. O Musayev üsuludur. O üsuldan dünyanın çox sayılı ölkələrində istifadə olunur və bugünkü gün qlakomanın cərrahi müalicəsində insanları bu qaranlıqdan xilas eləmək üçün olan mücadilədə ən effektiv üsullardan biri hesab olunur. Dünya oftalmoloqlarının fikrinə görə. O, çünki bioloji bir vasitə ilə bu vəziyyətdən çıxarılır. Mən elmi çox terminlərə istəyirəm, getməyəm ki, bizim izləyicilərimiz əksəriyyəti həkim deyirlər yəqin ki, o anlamda. Belə, bir də bu virus xəstəliklərində olan Aktipol preparatı ki var, biz təklif eləmişik. O dünyanın çox ölkələrində bu herpes virusları, başqa türlü viruslarla tək gözdə yox, həm də orqanizmdəki bu insanlar güçsüz qalırlar, effektli bir antiviral dərman kimi istifadə olunur. Məsələn, daha başqaları da var, elə bu ikisini qeyd eləməklə vaxt almaq istəmirəm. Aydın. Paşa, mən Qoşqar Abbas adlı izləyicimiz növbəti bir sual göndərib. Deyir ki, bizdə belə bir deyim var ki, uşaqlar deyir kitab oxuyanda, valideynlər deyirlər ki, çox oxumaq gözü zəiflədir. Bu nə dərəcədə doğrudur? Oxumaq həqiqətən mi gözü zəiflədir? Çox sağ olsun qardaşımız, soydaşımız. Bu düz deyir, bizdə belə bir deyim var ki, deyirlər, ha, çox oxudun, gözün zəiflədi. Hətta kənd yerlərində elə filan ki, çox oxuyub ki, ağla azalıb, dəli olub. Mən də həmin adamlara deyiləm ki, dəli adamlar əksinə kitab oxumayan adamlardır. Çox oxuyan adam ağıllı olar, kəmallı olar, elmli olar və göz də heç vaxt oxumaqdan zəifləyə bilməz. Göz müəyyən xəstəliklərdən zəifləyə bilər. İstəyər irsi olsun, genetik, istəyər sonradan qazanılma, keçici xəstəliklərdən. Onlarla da mübarizə aparır oftalmoloqlar, göz həkimləri, bizlər və elmin də inkişafı ilə yüksək ki, biz çox faiz hallarda insanlara kömək edə bilirik. Oxumaq, idman etmək, gəzmək, məşq etmək, kitab oxumaq bu yalnız insanın əqlini, ruhunu işıqlandıran, ağıllandıran, gücləndirən. Və heç də təsadüfü deyil ki, çox uzun yaşayan adamlar ki var, onların içində çoxlu sayda alimlər var. Məsələn, dünyanın məşhur alimləri var ki, məsəl üçün yazıçıları, şairləri, onlar 100 yaş keçirlər, 90 yaşayırlar. Oxumaq, bir dənə sübut deyim bu argumentimə, bu Alzheimer xəstəliyi ki var ki, yaddaşın zəifliyi ilə insanın yaddaşı itir, onun həyatına son qoyulur. Bu xəstəlik oxuyan adamların içində, yəni kitab oxuyan adamların içində çox minimumdadır, yox dərəcəsindədir. Yəni oxumayan adamları gəlir tapır bu. Ona görə də oxumaq həm də tək elə ağıllanmaq mənasında, kəmallanmaq mənasında yox, həm də sağlam olmaq anlamında oxumaq çox xeyirlidir. Aydındır. Paşa, mən belə bir sual vermək istəyirəm nəsr fəaliyyətinizlə bağlı. Verilişdən öncə söhbətinizdə qeyd etdiniz ki, sizin bu romanınızın davamı şəklində başqa bir kitabınızla çıxacaq. Ümumiyyətlə, bu poeziyadan nəsrə, yəni bu qara su romanına keçirdiniz və indi bunun arxasının davamını yeni bir kitab şəklində çap eləmək istəyirsiniz. Bu ideya haradan irəli gəldi sizdə? Deməli, şey, mən
elə 13 yaşımdan hisslərimi şiirlə, poetik dildə ifadə edə bilirəm. Allah Taala mənə bunu rəva bilib ki, mən bu dildə danışa bilirəm. Ancaq dünyada insanın o ruhi vəziyyəti, onun dəyişkən ruhi vəziyyəti elədir ki, o bütün hisslərini poeziyadan vermək olmur. Bəzən nəsrlə demək lazım gəlir. Bəzən bu nəsrdən essevari demək olur. Yəni, haradasa orada müəyyən poetik elementlər də olur. Bəzən poeziya, esse, nəsr və elm də ora qarışır, fəlsəfə də qarışır. Olur başqa bir türlü bir danışıq və yaradıcılıq forması. Yəni, o deyirlər, su axar, çuxurunu tapar. Ona görə o çuxurlar da fərqlidir axı. Hara axırsa, o qələbə düşür. Ərimiş qurmuşun ki, axanda o qələbə düşür. Yaradıcılıq da o cürədir. Aydındır. Paşa, mən bəs ümumiyyətlə bu qara su'nun davamı kimi olacaq? Kitab orada bu hadisələrin davamı gedir, yoxsa konkret başqa mənzərələr var? Yox, orada deməli bu qəhrəmanların əksəriyyətinin sonrakı taliyi izlənir və o ayrı bir kitabdır, həm də elə bir bunun davamıdır. O da miniatür olur, sıxılmış kiçik romandır, adı da Göz Dağıdır. Aydındır. Bəs, Paşa müəllim, bu kitabın davamını siz özünüzmü yazmaq qərarına gəldiniz, yoxsa ümumiyyətlə buradakı hadisələrə ciddi bir maraq oyandı və tələbat mı oldu ki, siz kitabı davam etdirmək istədiniz? Mən bu əsər artıq ingilis və holland dillərinə tərcümə olunubdur. Bu yaxınlarda işimizi görəcəkdir. Rus oxucusu da çox böyük saydadır, özünüz bilirsiniz. Dünyada bu rus dilində çap olunandan sonra dünyanın müxtəlif ölkələrindən, nə bilim, Avropadan, İsraildən, Amerikadan çoxlu sayda məktublar aldım. Bu məktublar bəzən çox yüksək bədii səviyyədə idi, onlar çap olundu müxtəlif mətbu orqanlarında. Və mən bu romanı bitmiş hesab edirdim. Ondan sonra o çox saylı arzular oldu və mən gördüm ki, o oxucular mənim düz deyirlər, bu davam olmalıdır bunun. Ona görə davam elədim yazdım. İzləyicilərimiz suallar göndərib, Paşa müəllim. Nüşabə Əfəndiyevə adlı izləyicimiz çox maraqlı sual göndəribdir. İlk öncə siz salamlayır. Deyir, belə bir sual verəcəm. Bəlkə də siz 100 dəfə cavab vermişsiniz bu suala. Amma mən bilmirəm, sizin soyadınız olan qəlbi nur sözü hardan gəlir? İndi məsələn, Facebookda və başqa sosial şəbəkələrdə yüzlərlə qəlbi nuru təxəllüs seçən insanlara rast gəldim. Bu söz ilk dəfə sizin soyadınız olub, sonra oradan insanlar götürüb ad kimi istifadə ediblər, sual verir. Sağ olun, təşəkkür edirəm. Mən də təşəkkür edirəm Müşabə xanıma. Düz buyurur o. İlk dəfə mənim təxəllüsüm olubdur. Ancaq mən uzun müddət, yox, bir neçə illər yaradıcılığa başlayanda elə Paşa Musayev kimi çap olunmuşam və mənə də kim deyirdi ki, bəs sənin təxəllüsün niyə yoxdur? Deyirdi, mənim adım elədir ki, mən nə qədər düşünürəm, buna bu təxəllüs uyğunlaşdıra bilmirəm. Ona görə belə. Əgər siz bilirsinizsə bir yaxşıdır, deyin mən. Və belə bu davam elədi və bir qəribə bir gündə, eyni gündə 3-4 saat fərqlə iki dostuma rast gəldim. Onun biri dedi ki, deməli, və ikinci də eyni bu təxəllüsü dedi. Elə biri deyən kimi mənim çox xoşuma gəldi. Sonra 3-4 saat sonra şəhərin başqa bir yerində o birisi ikincisi ilə. İkincisi də deyil, bir-birindən xəbərsiz. Və mən bu iki dostumun dediyi, bu mənim gördüm adıma, mənim fəaliyyətimə çox uyğundur. Ona görə də deməli, mən bu təxəllüsü götürdüm. Onların biri belə izah edirdi ki, bu təxəllüs belədir ki, yəni qəlbi nur, qəlbindən nur, oftalmologiya, göz, ışıq, qəlb, poeziya filan. Sonra bir nəfər Profesor Rəfail Hüseynov, bizim milli məclisdə mənim dostum. O da mənə dedi ki, bu qəlbin nurun başqa ikinci bir anlamı da var. El arasında qəlbi hündür olan yerə deyirlər, uca olan ışıq. Bu anlamı da var. Yəni, təkcə qəlbin nuru bu elə deyil. İndi hər halda mənim də özümən də bəyəndiyim üçün mən bu təxəllüsü götürdüm. Kimlər də ki, bu təxəllüsü götürüblər, mən onlara yalnız uğur arzuluyuram. Bax belə.
Aydındır. Paşam, Rüfət adlı izleyicimiz sizə ümumiyyətən bir sizin fikrinizi öyrənmək istəyir bir məsələ ilə bağlı. Belə bir sual verir ki, biz artıq 20 ildir ki müharibə şəraitində yaşayırıq. Sizə biz nəyə gözləyirik? Nəyə görə müharibə başlamır sizin fikrinizə görə? Rüfət bəyə mən təşəkkürümü bildirirəm. Bizi izlədiyinə görə və sualı verdiyinə görə. Birisi belə müharibə şəraitinə bizi salıblar, o aydındır. Kimlər salıb, dünyanın hansı qismi, hansı qüvvələr salıb, biz onu hamımız yaxşı bilirik. Biz nəyi bir mənə elə gəlir ki, əgər iki adam bir-biri ilə vuruşursa, bir adamın əlini, qolunu bir neçə yerdən tutub bağlayıblarsa, təbii ki, çalışıb o bağlardan azad olub, o qarşındakı düşmənə nə cavabını verməlidir. Yəqin o məqam gəlməlidir. Aha, aydındır. Paşa mənim, sonra Azad adlı izləyicimiz belə bir sual göndərib ki, mənim üçün çox maraqlıdır, Paşa müəllim necə düşünür? Bugün ölkədə gənclər sizcə nəyə görə nə istədiklərini bilmirlər? Mən Azad bəyə də təşəkkür edirəm. Bilirsiniz, gənclərin nə istədiklərini bilənlər var və o qədərincədir. Təkcə bizim oturduğumuz bu yerdən neçə dənə gənc var ki, bilirlər ki, nə istəyirlər, hansı yöndə fəaliyyət göstərirlər. Və təbii bilməyənlər də var. Bütün zamanlarda atalar deyir ki, bizim böyüklərimiz bilənlər bilməyənlərə borçludurlar. Belə bir fikir var. Yəni, bilənlər düz yolu bilənlər. O düz yolu bilməyən qardaş bazılarına düz yolu göstərməli, təlqin eləməli, öyrətməlidirlər. Yəni, bilənlər də var, bilməyənlər də var. Aydındır. Paşa mənim, bu məsələyə, bax, yenə deyirəm, o qədər toxunmuşsunuz ki, amma Oruc adlı izləyicimiz sizi salamlayır və Oruc bəy həmişə belə bu ictimai siyasi suallar göndərir. O səbəbini axtarır. Yəni, o da bilir hər halda ki, siz dəfələrlə demişsiniz, Sabir bəy də açıqlamalar veribdir. Yenə DAK məsələsinə qayıdırıq, deyil. Belə bir sual verir. Paşa müəllim, DAK niyə elə əvvəldən bölündü? Yəni, o sizin ilk dəfə parçalanma məsələnizi soruşur. Bu barədə açıqlama vermişsiniz, amma bir daha təkrar edəsəz yaxşı olar. Və belə bir sual verir ki, sizcə iki hissəyə bölünmüş bir təşkilat iki yerə bölünən vətəni birləşdirə bilərmi? Deməli, mən Oruc bəyə salamlayıram buradan. DAK bir olubdu başlanmışda, Amerikada təsis olunanda və müəyyən illərdə ondan ayrılanlar olub. Ancaq əsas DAK qatarı gedib öz yolu ilə. Sonra ayrılanların bəzi yenidən gəlib birləşib bu qatara yenə davam ediblər. Bəziləri birləşməyib heç fəaliyyətlərini dayandırıblar. İndi də həmin o DAK ki, bu fəaliyyətdədir, o biri təsis olunandan bu DAK fəaliyyətini davam elətdirir. Müəyyən qisim insanlar bu DAK-dan kənarda fəaliyyət göstərirdilər bu son müəyyən 1-2 ildə. Və bu parçalanma deməzdim mən. Yəni, bilirsiniz, bəzən böyük ailələr olur, 10-15 övladı olan bir kişinin, bir xanımın 10-15 övladı olur. Onların o köhnə, o iftidai icma quruluşunda da, elindəki müasir şəraitdə də bəzən bir böyük məhəllədə yaşayırlar. Onların bir-ikisi gedir, tamam, başqa bir özündən təsərrüfat qurur və yaxud da başqa bir ölkədə köçür, orada yaşayır. Bu demək deyil ki, onlar düşmən olublar. Bu demək deyil ki, onlar tamam bir-birinə qarşıdırlar. Yəni, bir gənc bir oğlan gedib özünə bir ailə qurub başqa bir yerdə yaşaya bilər. O da deyərlər, bu filan kişinin oğludur, filan xanımın oğludur. Yəni, mən bu cürə baxıram bu işlərə. Birdən məsəl üçün, hətta o ayrılan hissə ki, bizdən ayrılıb, onlar adını DAK yox, başqa bir təşkilat qoşardılar. Bəlkə də bu insanları bu qədər narahat eləməzdir. Bir DAK olardı, bir dənə başqa bir adda olan təşkilat. Ancaq eyni adda qaldılar deyə onlar, ona görə bu narahatçılığa, ancaq narahatçılığa mən səbəb görmürəm. Mən bir şey istəyirəm ki, insanlar bizim xalqımızın bütün nə qədər ki ziyalısı var, qeyri-ziyalısı var, elə beynində bu ideyalar olsun, bu fəaliyyətlərdə bulunsunlar. Bir o yanan oda, qaranquşun dimdiyində olan su qədər su döksünlər, onda heç bir əhəmiyyət yoxdur ki, neçə təşkilatdır, nədir. Aydındır. Paşa mənim, həm də bir yazsız kimi belə bir sual vermək istəyirəm.
Son dönemlerde gənc yazarların ədəbiyyatda sayı artmağa başlayıbdır. Yəni, ədəbi sahədə daha çox gənclər bu işlerden məşğul olur və hətta çox maraqlı bir məsələ var ki, 20-25 yaş arasında gənclərin belə arxa-arxaya kitabları çap olunur. Bunu necə qiymətləndirirsiniz? Bu qədər gəncin ədəbiyyata maraq göstərmək aslında uğurlu bir şeydir mi, yoxsa gənclərin hələ oxuyub mütaliə eləməsi lazımdır? Mən deməli, sizin bu çox qiymətli sualınıza istəyirəm, öz münasibətimi bildirəm. Birinci, əgər gənclər laf çox sayda da olsa, bir ziyan olmayan fəaliyyətlə məşğuldularsa, məsələn, deməli, onda orada heç bir pis bir şey görmürəm. Orada hətta özlərinin qələm çaldığı sahələrdə böyük uğursuzluqlar olsa da, kaş bəd işlərlə məşğul olmasınlar, kaş mənfi işlərlə məşğul olmasınlar. Bu məsələnin bu tərəfi. İkinci tərəfində belə bir sual siz verə bilərsiniz. Bə, nətər oldu? Bə, 100 il əvvəl niyə belə kütləvi döyüldü? 200 il əvvəl niyə kütləvi döyüldü? 1000 il əvvəl niyə kütləvi döyüldü? Mən ona da cavab verə bilərəm. Məsələn, indi bu vaxtı ilə 30-40 il əvvəl bəstəkarlar, barmaqla sayılan bəstəkarlar vardı. İndi saysız sayda bəstəkarlar var. O saysız sayda bəstəkarları müasir elm və texnikanın ki, bu bizim məişətimizə kimi daxiləsi var. Bəli. İndiki anlamda, mənfi anlamda anlanmalıdır. O elmi də müsbət anlamdadır. Bu sintezatorun üstündə bəli, bir adam bir barmaqlarını oynayan oynadı, bir mahnı əmələ gəlir. Bir nəğmə yazır belə. Ancaq o nəğmə əsirlikdən çox vaxt uzaq olur. Ancaq yenə də, əgər bir adam mahnı bəstəliyirsə, bu bir pis bir iş deyil. Qoy uğursuz olsa da bu belədir. Yəni, bir adam bir roman yazırsa, 15 yaşında, uğursuz olsa da bu bir pis bir şey deyil. Hər halda çox yazılanda onun içindən yaxşı da nisbətən artıq çıxır. Rüfət adlı izləyicimiz maraqlı bir sual göndərir. Yəni, son aktual məsələlərlə bağlıdır bu sual. Deyir ki, sizə dünən Qubada baş verən hadisələr təkrarlanarsa, nələr baş verə bilər? Ümumiyyətlə, dünən Qubada baş verən hadisələrə bax bir cərrah kimi, tanınmış yazısı kimi və ictimai siyasi xadim kimi fikrinizi öyrənmək istəyirəm. Deməli, belədir. Mən o hadisələri maşında radiodan eşitdim. Belə şərh, belə aparıcının təfsirində eşitdim. O elə hadisələri gələk yaxında olasan ki, onu görəsən ki, nədir, o insanların heç olsa ikisi ilə, üçü ilə təmasda olasan ki, belə. Mən onlara heç bir şərt verə bilmirəm, çünki o şeydən uzaqam, çünki mən onu yalnız radioda işmişəm. Nə vaxtsa Qubaya gedin, nə adamları görəndə, onda mən cavab verə bilərəm. İndi doğrudan mənim heç təəssüratım yoxdur ki, belə. Paşa mənim, şeylərinizdən oxumanızı istəyirlər. Böyük məmnuniyyətlə şiir oxuyaram. Gecənin bağrında ay para qarğış, qaranlıq gecə qadağası, aramsız yağış. İşığın içində gül açmışam mən, buludun əynində, ruh biçimində yenidən dünyaya gəlmişəm deyən. O hansı nəfəsdir, o hansı səsdir, mənim varlığımı dəyişdi belə, hansı qüvvədir, hansı həvəsdir, xamırı çörəyə, qayanı gülə. İşığın içində işıq göyərdi, bülbülün içində səs göyərən tək, neçə Rembrandta dəyərdi valla. Bağrıma dedim ki, bu gecəni çək, çək dedim ona, batır əllərini mənim qanıma, bu gecəni çək. Sağ olun, Paşa müəllim, təşəkkür edirəm. Və Paşa müəllim, belə bir sual göndərilib də sizə. Ümumiyyətlə, ən təhlükəli cərrahi əməliyyatlar sırasında göz əməliyyatlarını hesab eləmək olarmı? Deməli, o əməliyyatlar ki, çox incə bir sahədə, orada hətta bir nəinki santimetr, nəinki millimetr, o millimetrin də neçədə, yüzdə, mində, birində olan hər hansı bir səhv uğursuzluğa səbəb olur. O belə deyək ki, daha çətin yox, daha böyük məsuliyyət tələb edir. Daha böyük cərrahdan səfərbərlik, bilik, təcrübə tələb edir. Oftalmologiyanı mən sevirəm, o cərrahi əməliyyatlarını da sevirəm. O mənim bir yaşam, həyat tərzimdir.
mən cərrahi otaqlarında olanda özümü belə o çox-çox tanınmış üzgüçülər ki, dənizdə necə özlərini sərbəst hiss edirlər. Mən o cürə sərbəst hiss edirəm. Və insanlara da bu qaranlıqla ışığın mücadiləsində kömək olanda o mənə verdiyi onun o belə həz daha da artır. Düzdür, ürəkdə olan əməliyyatlar məsuliyyətidir, beyində olan əməliyyatlar məsuliyyətidir. Damarlarda və təbii ki, gözdə olan əməliyyatlar çox məsuliyyətli əməliyyatlardır. Ancaq elm və texnika ilə inkişaf edib ki, və biz çox halda xəstələrə kömək edə bilirik, o da çox sevindiricidir. Aydındır. Paşa mənim, bir də sizdən bir sual vermək istəyirəm, bu mənim şəxsi sualımdır. Kitabın adı mənə çox maraqlı gəldi. Təbabət, poeziyanın fəlsəfi, əyari kimi və ya maya işıq. Ümumiyyətlə, belə bir kitab yazmağı düşünürsünüzmü ki, poeziya, həm də müəyyən bir ictimai proseslər və eyni zamanda tip, təbabət. Hamısı bir yerdə cəmləşsin. Bu kitabın mövzu haqqında az öncə biraz məlumat verdiniz. Mən sizə soruşuram ki, yəni bu yaradıcılığınız hər tərəfdə bunları birləşdirəcək bir əsər ortaya qoymaq olarmı? Mümkündürmü? Siz çox düzgün duydunuz onu. Yəni mən o istiqamətdə mən başlamışam, fəaliyyətim var və artıq müəyyən qədər yazılarım var. Ancaq onları sistemləşdirib çap eləmək və inkişaf elətdirmək qalır. Mən nə yazıramsa, o mənə doğma olan sahələrdəndir və yaxud da o sahələrin sintezindəndir. Onların mən hiss elədiyim o suya kəlimi varandakı ilıqdır, istidir, soyuqdur. Yəni o cürə dərimlə, ruhumla, varlığımla, taleyimlə hiss elədiyim sahələrdən yazıram və bəzən də onları birləşdiyi nöqtələrdəki olan yeni effektlərdən yazıram. Mən artıq o istiqaməti bir neçə ildir başlamışam, amma çap elətdirməmişəm, elətdirəcəm. Aydındır. Paşa mənim, sizə belə bir sual göndəriblər, çox maraqlıdır. Darvinizm nə deməkdir? Deməli, çox gözəl bir sualdır, kim o sualı veribsə. Salih Mehtizadə, Bakı Dövlət Üniversiteti fəlsəfə ixtisasının tələbəsi. Bəli, bəli. O çox, görsəniz ki, çox güclü mütaliəsi olan və elmi səviyyəsi olan bir insandır. Mən Talib bəy deyim ki, mən darvinizmi, mən yox, yəni dünyanın çox böyük qisim tanınmış alimləri onu inkar eləyirlər, rədd eləyirlər. Orada elm üçün olan müəyyən lazımlı biliklər toplusu var. Ancaq kül halında darvinizmin gəldiyi nəticələr ki var, elmdə nəticələrdir, o nəticələr olduqca yanlışdır, kökündən səhvdir. Çünki dünyada təkamülü inkar eləyən alimlərin, insanların sırasındayım mən. Darvinizm də o təkamül nəzəriyyəsidir. O təkamül olmayıbdır. Min il əvvəlki insan indiki kimi olubdur. Orada hansı təkamüldən söhbət gedə bilər? Və yaxud da Leonardo da Vinci babasından və yaxud da bizim ulu babalarımızdan, nə bilim, Nəsrəddin Tusidən, Nizami Gəncəvdən, Əfsaladdin Xaqani. Yəni, bu təkamül yoxdur. Allah insanı necə yaradıbsa, o cürədə qalıb. Təkamül müəyyən başqa, təbiətin başqa sahələrində mövcuddur. İnsanda təkamül yoxdur. Aydındır. Rüfət adlı izləyicimiz belə bir sual göndərib ki, göz xəstəliyi ilə bağlı bir şey soruşmaq istəyirəm. Bir insan qrip olarsa, bu sonradan göz xəstəliyinə çevrilə bilərəm. Yəni, insan qripdən sonra kör ola bilərəm. Əlbəttə, çox sayda insanlar var dünyada ki, elə yalnız qrip virusunun törətdiyi xəstəlikdən, herpesdən və bizim təkil etdiyimiz dərman aktipol preparatı da elə həmin bu sahədə bizim qardaşımızın dediyi xəstəliklərlə mübarizədə istifadə olunur. O interferon induktordur. Bu elmi istiqamətə mən çəkmək istəmirəm bu söhbəti. O təbiət Allah Taala ilə yazıb ki, insan orqanizmində virusa qarşı bir hissəciklər var, interferon. Bu dərman həmin interferonu çoxaldır, induktə eləyir, keyfiyyətini yaxşılaşdırır. Yəni, təbii yolla həmin virusla mübarizəyə yönəlir. Paşa, mən belə bir sual gəlib ki, siz poeziyanızda daha çox hansı məsələlərə toxunursunuz? Sevgi məsələləri yoxsa sosial problemlər? Xüsusi olaraq, mən bilmirəm şiir yazanda hansı yöndə yazılacaq. Mənə təsir olan istiqamətlər, nəsr planlaşdırılır, yazılır. Ancaq o da tam yox, bir hissəvi məsələn. 50% planlaşdırılır, 50% də yaradcılıqda müəyyən üfüqlər açılır. Ancaq şiiri planlaşdırmaq mümkün deyil,
yazılır o, bilmirsən ki, hansı mühür. İndiyənə kimi yazdıqlarımın içində çox böyük faizdə məhəbbət şeyləri var, çox böyük faizdə başqa türlü. Paşam, son olaraq yenə bir şeirinizi oxumanızı rica edərəm. Məmnuniyyətlə. Çoxdan yazdığım bir şiir var. Bu şiir deməli çox qəribə tarixi var. Mən həmişə arzu eləyirdim ki bu Şeyx Səfi xalçası ki var Londonun Victoria və Albert Muzeyində saxlanılır. O xalçanın altında həmişə İran yazılırdı. Mən bu DAK'da fəaliyyətimizlə bağlı çox saylı müraciətlər elədim. Məktublar yazdım müxtəlif əlaqədar dünyanın təşkilatlarına və bu 2000 keçən ilin dekabrında DAK'ın qurultayında Victoria və Albert Muzeyində o Şeyx Səfi xalçasını gördüm ki böyük bir güllə keçirməyən sarkofagın içərisindədir o Leonardo da Vinci Mona Lizası kimi və orada yazılıb Azərbaycan sözü yazılıb və onun yanında çox qürurla şəkil çəkdirdik dostlarımızla birlikdə. Ancaq bu yol çoxdan başlamışdı mən gənc vaxtlarından. Bu şiirdə o var yazılıb. Yaxşı ki, Qobustan qayalar var, xalça üzük olsa aparardılar, London müzeyində Şeyx Səfi kimi gözümün odundan qoparardılar. Yaxşı ki, Qobustan qayalar var, yoxsa torpağıma saxsı bastırıb, yaşımı geriyə çəkən olardım. Vallah bacarmazdım, çocuq qalardım. Yaxşı ki, sən varsan Azərbaycanım, anam, mehribanım, fəxrim, turalım, ruhum, ana dilim, son həyəcanım, sizsiz bu yollarda daş olum qalım. Çox sağ olun, Paşa müəllim, təşəkkür edirəm. Və Paşa müəllim, suallar çoxdur, izləyici sayısı da kifayət qədərdir, amma verişimizin vaxtı yekunlaşmaq üzrədir. Son olaraq, Paşa müəllim, son sözlərinizi almaq istəyirəm sizə. Mən bütün bizi izləyənlərə, dinləyənlərə və bizim bütün dünyada olan soydaşlarımızın hamısına çox özümün ürəyimdə olan bizim xalqımızın ən böyük arzuları ki var, o bölünən Azərbaycanımızla bağlı, Qarabağımızla bağlı o arzularını yerinə yetməyini arzulayıram. Və bir də bir şair kimi mən kitablarımı imzalayanda bir dünya işıq arzusuyla deyirəm, bütün soydaşlarımıza, bizi dinləyənlərə və dinləməyənlərə bir dünya işıq arzulayıram. Çox sağ olun, Paşa müəllim, təşəkkür edirəm ki, adınız verilişimizə qatıldınız və müxtəlif məsələləri müzakirə elədik. Hörmətli tamaşaçılar, növbəti verilişdə qonağımız millət vəkili Fəzail Ağamalı olacaq. Növbəti verilişdə görüşənə qədər sağ olun, salamat qalın.